Hansı səhnə? O Amaliya xanım, siz ki gəlirsiniz, Amaliya xanımla belə deyək də, üstə yataq səhnəsi. O balışı atır belə. Necə gözəl göstərdiniz, o balışı atır belə. Mənim yadımdadır. Bir dəfə Babək filminə dostlarımı çağırmışdım. Bir Malik Pənahi vardı. O İrandan gəlməkdir. Amma burada həkim idi. Hamı sakit baxır. Bir dənə o balış səhnəsini belə atanda dedi ki, bax, gör, bu o qədər balışlar atıb ki, düz şamı söndürdü bu. Hamı başladı gülməyə. Deyir, o gör nə qədər profesionaldır ki bu işdə. Düz şamı söndürdü. Belə bir zarafat elədi. Yox, mən 2 dubl çəkdik. Yani, çünki ikimiz də məsuliyyətlə yanaşırdıq.